لكن نتخيل أن الناس بيرضون عنا جميعا، لا. ارفع رأسك وقل أنا سلفي، ما في شيء. Cənnətdə isə insanların dərəcələri yalnız əməllərinə görə yüksəlir. Cənnətə Allahın lütfu ilə daxil olurlar. Heç kəs cənnətə əməli ilə daxil olmur. Əməl isə Allahın lütfuna nail olmağın səbəbidir. Cənnətdə dərəcələr əməllərə görə olacaqdır. Qur'an oxumağa, namaz qılmağa, yaxşılıq etməyə, qohumluq əlaqələrini saxlamağa və s. görə. Ey qardaşlar, xeyir əməlləri çoxaltmağa necə də ehtiyacımız var. Əgər bizə bir fəzilət nəsib olubsa, məsələn, əsr namazını qılıb dərs dinləmək üçün əyləşiriksə, biz namaz qılmış kimi sayılırıq və mələklər bizim üçün dua edirlər. Sonra bəzi qardaşlarımıza məğrib, şam namazına qədər qalmaq müyəssər olur. O, namaz qılmış kimidir. Sonra işa namazından sonra dərs dinləmək üçün əyləşir. Həm dərs dinləməyin fəzilətini, həm də məsciddə oturmağın fəzilətini qazanır. O, namaz qılmış kimidir. Mələklər də onun üçün dua edir. Sonra işa namazını qılır, sonra da işa namazından sonra biraz və ya bir saat qalır. Vallah, əgər bunu Allah üçün ixlasla edərsə, böyük bir qələbə qazanar, böyük bir üstünlük əldə edər, başqalarını qabaqlayar. İnsanlar cənnət üçün bir-biri ilə yarışır və ötüşürlər. Allah kimə bu fəzilətlərdən birini əldə etməyi asanlaşdırıbsa, o bu fürsətdən bərk-bərk yapışsın, ona can atsın və Allaha həmd etsin ki, onu bu işə layiq bilib. وَلْيَحْرِصْ عَلَيْهِ وَلْيَحْمَدِ اللّٰهِ أَنْ جَعَلَهُ مِنْ أَهْلِ هَذَا